Hamıya salamlar dostlar, kanalıma xoş gəlmişsiniz. Bugün sizinlə birlikdə axır ki Temu-dan gələn növbəti sifarişimi açacağım. İlk sifarişim 20 manatlıq etmişdim. Sadəcə olaraq bir test kimi. Görüm onlar necə gəlir. Əgər yaxşı olarsa ikinci normal sifarişlərimi də edəcəkdim və etdim. Haqqında sizə məlumat verəcəm. Amma istəyirəm ki həm açım sizə göstərim məhsulları, həm də ki onları göstərərək sizinlə Temu barəsində biraz söhbət edək. Deməli dostlar, sifarişimiz budur. İndi bağlamanı sizinlə birlikdə açacağım. Birlikdə məhsullara öncə bir baxacağıq. Daha sonra isə burada elektronik əşyalar var, ütü var və onları istəyirəm ki test edək, yoxlayaq, görək onlar necə olacaq. Yəni işləyir, işləmir, necə işləyir. Bəlkə siz də almaq istəsəniz, sizin üçün də məncə faydalı olar. Mişa, gəl sən də göstər. Bu da Mişa. Ay da, o biri pişiyimin adını çəkdim. Mən pişiyim Mişa. Və mən. Bu Luna'dır. Bizim pişiyimiz. Bayaqdan maraqlı da olsun ki, bunun qutunun içində nələr var. Biraz çırmaqlayıb. Deməli, belə bir qutudur. Bunun içində hamısını da soxuşdurublar, bilmirəm. İçində neçinə məhsul olmalı idi bunun? Artıq yadımdan çıxıb. Bu, deməli, bunu mən sifariş verəndə hələ onda Fincode link vasitəsilə gəlirdi və çox gec gəldi bunun linki. Çox-çox gec gəldi. O biri məhsullarımla birlikdə gəldi, hətta ən sonuncu etdiklərimlə. Burada Luna'nın da hədiyələri var. Luna'nın yadınızdadırsa birinci videoda sizinlə birlikdə ona buxarlı ütü sifariş eləmişdim. Və onun buxarlı ütüsü heç yaxşı olmadı. İnstagramda onu test eləmişdim, sizinlə post şəklində sizə göstərmişdim. İnstagramımı da bu arada bura qoyuram aşağıya. İnstagramımı da izləməyi unutmayın. Orada çünki hər bir məhsulu ayrı-ayrılıqda sizinlə birlikdə test edirəm. Birinci elə Luna'nın bu oyuncağı çıxdı. Bu pişiklər üçün yerə bərkidirsiniz belə. O da atlanıb onu tutmağa çalışır. Belə bir əşyadır. İkincisi, belə bir bunu sizinlə birlikdə test edəcəyik. Məncə bunu ayrı bir, balaca bir post şəklində qoyaram. Bu, şunuru üçün olan bir şeydir. Şunurunu qoruyur. Bu, əsas o başlığı qoruyan bir hissədir. Bu da digər hissələridir. Belə. Daha sonra belə bir sep sifariş eləmişdim. 7-7-7. Bundan 2 dənə sifariş eləmişəm. Ümid eləyəm, ikisini də qoyublar. Keçən videoda sırğa dəsti sifariş eləmişdim və o sırğa dəsti qaraldı. Komentə yazırdılar, xanımlar soruşurdular, qaralır, qaralmır. Bilmirdim, mən də deyirdim ki, hələ yoxlamamışam, hələ ki qaralmayıb, amma artıq qaraldı. Yəni, heç sifariş eləməyə dəyməz. Bu dəfə qaralmayan məhsullar sifariş eləmişəm. Hooping kimi adlanır, hooping adlanır, səhv eləmirəmsə. Onlardan sifariş eləmişəm. Onları da test edəcəm sizinlə birlikdə, görək onlar qaralır, yoxsa yox. Daha sonra belə bir pul qabıdır. Bunu da açıq tez bir zamanda sizə göstərim. Bu pul qabını özümə sifariş eləməmişəm, hədiyə sifariş eləmişəm. Məncə çox qəşəng. Işıqdan dolayı tam görmürəm, çünki düz ışıq üzümə vurur. Işıqdan dolayı görə bilmirəm. Baxın, içliyi belədir. Luna hamıdan maraqlıdır da, bayaqdan gəzir burada. Ümid eləm, onun quyruğundan görürsünüz. Bir də belə, əldə belə tutmaq üçün belə bağlamağa bir şey də var. Belə. Daha sonra kavrolardır. Bunu özüm üçün sifariş eləmişəm. Tez açım. Məndə bunun sarı rəngi var idi. Mən bunu 15 manata almışdım buradan. Amma bunu qiyməti yadımdan çıxıb. 1 manat neçə qəpik idi deyəsən. Belə çox qəşəng görsəni. Baxın. Yumuşaq keysdir. Videonun sonuna qədər izləyin. Çünki hər bir əşyanı taxandan, istifadə edəndən sonra da sizə mütləq göstərəcəm. Bunu yoldaşıma sifariş eləmişəm. Çox qəşəyindir bunları. Bunun da qiyməti 13 manat, 15 manat idi deyəsən. 28-də biz baxmışdıq. Bu da, yəni, ucuza gəlib. Çox qəşəyindir. Minimum 15. 20-25-ə də olur. Hə. Çox qəşəyindir. Buyur, siz baxa bilərsiniz. Daha sonra bu ən sevdiyim bu daraqdır. Çünki keçən dəfə ki daraqdan yaraya bilmədik. Heç daramaq olmadı. Bu arada burada Luna buradan baxır. Bir-bir üçün əşyalara arada belə keçir. Bunu da siz açın. Baxın, belə darayırsınız pişik. Gəl, bura bilən darayım səni. Hə.
Ayda çox qəşəngdir. Çox qəşəngdir. Baxın görün nə qədər tük çıxdı. Arxasında da belə şey var, basırsınız. Tüklərin belə çıxardır. Gəldi məni ən çox maraqlandıran əşyalardan birinə tüklü təmizləyən. Deməli, bunu istifadə edərək sizə göstərəcəm. Görək, həqiqətən təmizdir yoxsa yox. Amma indi hal-hazırda sadəcə açıb baxırıq. Bu arada onu da sizə deyim ki, bundan sonraki videolarda kargo videoları olacaq. Çünki bəzi sifarişlərim hələ gəlməyib. İstəyirdim hamısı birdən gəlsin, sizinlə birlikdə elə açaq. Amma özümü saxlaya bilmədim. Dedim, bunu mütləq çəkməliyəm, sizinlə bölüşməliyəm. Ona görə də bu balaca mini kargomu indi açıram. Amma bundan sonraki videolarda görmək istəyirsinizsə və videolardan tez bir zamanda xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə kanalıma abunə olmağı unutmayın. Belə, balaca mini belə bir aparatdır. Tiftikləri təmizləmək üçündür. Köynəklərdə, nə bilim, yun paltarlarda daha çox lazım olur da belə bir əşya. Ümid edirəm ki, həqiqətən də videoda göstərildiyi kimi işləyər. İçindən belə bir əl kitabı çıxır. Belə bir fırçası var da təmizləmək üçün, bir də belə adaptırdır. Daha sonra növbəti bir əşya çantadır. Bunu da özümə sifariş etməmişəm. Bu da hədiyyədir. Baxın, belə bir çantadır. Buradan səslər gələ bilər, çünki Luna buraları dağıdır. Belə bir Tigrovo bir çantadır. İçində sizə göstərmək istəyirəm. İçi belə qara kolcadır. Sadə belə, məncə, pis deyil. Yəni, yaxşı çantadır. Yaxşı. Necədir Luna? Bu nədir belə? Hə, bu bayaq sizə göstərdiyim, dedim, 2 dənə sifariş eləmişəm. Onun biridir. Növbəti sifarişlər, mənim ən çox sevdiyim şeylər briloqlardır. Bunu tez zamanda sizə açım göstərmək istəyirəm. Bu arada onu deyim ki, hal-hazırda Temunun çatdırılması ancaq kuryerlər vasitəsi iləndir. Bizə də kuryer zəng elədi, amma biz işdə olduğumuza görə, evdə heç kəs olmadığına görə kuryerdən götürə bilmədik və bildirdik ki, xahiş etdik ki, bizə yaxın olan filiala qoysunlar və yaxın olan filiala qoydular, onlar ambara verirlər çatdırılma zamanı. Yəni, hal-hazırda belə bir seçənəyimiz yoxdur ki, biz onu çatdırılma kimi götürməyə, yəni kuryer vasitəsi ilə yox, filiala qoysunlar, oradan götürək. Belə bir şey yoxdur hal-hazırda. Sadəcə kuryer bizə zəng eləyəndə, deyəndə ki, biz artıq sizin məhsulunuzu çatdırmaq istəyirik. Onda xahiş edirik ki, zəhmət olmasa filiala qoyun. Onlar da bildirdilər ki, biz ambara təhvil verəcəyik. Ambardan sizin filiala, sizə yaxın olan bir filiala göndərəcəklər. Bu da ki, 1-2 günü aldı. Bizdə 2-ci gün artıq demək olar ki, filiala çatdırılma oldu və bu gün getdik, götürdük. Bu belə bir briloqdur. Daha sonra belə ikili bir briloqdur. Bunu birini siz istifadə edirsiniz, birində ki, digər sevgiliniz də ola bilər, yoldaşınız ola bilər və yaxud da ki, dostunuza da bunu verə bilərsiniz. Daha sonra belə bir güzgüdür. Bu da Tigrovo çantanın içinə qoyacam, hədiyə eləyəcəm, onun üçün almışam. Bu qiyməti 3 neçəyə idi, səhv eləmirəmsə. Belə Tigrovo, bu da Kojadandır. Belə güzgüdür, normal güzgü. Daha sonra belə xarici pasportlar üçün keyslərdir. Bunu da çoxdan istəyirdi. Bunu əslən mən Amazondan sifariş verəcəkdim. Yaxşı ki, də verməmişəm. Çünki eyni məhsuldur. Demək olar ki, Amazonda olan məhsulların çoxu da elə Çindən vurulan mallardır. Və bu da ki, çox ucuza başa gəldi. Baxın, çox qəşəngdir. Biri yoldaşıma, bir də ki, özümə. Açım da istəyirəm, baxın bunun kocasına. Çox yumuşaqdır. Çox qəşəngdir. Baxın, içi belədir, xarici də belə. Kabroların keyfiyyəti çox gözəldir, mən çox bəyəndim. Onsuz da belə baxanda, Azərbaycanda satılan kabrolar da hamısı elə Çindən gələn mallardır. Və qiymətləri də çox münasibdir bu arada. Bu dəfə 3 dənə kargo nə idi? Bu dəfə 3 dənə kabro sifariş eləmişdim. Çünki bilirsiniz ki, eyni məhsullardan çox sifariş eləmək olmaq. Aa, bu kojadır, necə yumuşaqdır, çox qəşəngdir. Çox keyfiyyətli görünür. Həm yumuşaqdır. Burasının materialı belə vilur kimidir, amma vilur da deyil. Belə, daha sonra tez bir zamanda görək burada nələr var. Bunu çox ucuz almışdım, 89 qəpiyə almışdım deyəsən. Sonradan qalxdı belə 2 manat oldu. Deməli, dostlar, bu buz qabıdır, belə. Bu paltardır. İlk dəfədir ki, Temudan paltar sifariş etdim və bir dənə etdim ki, görək necə çıxacaq. Belə bir bağlama da gəlir.
Material çox qəşəngdir. Bu paltarda mən çoxdan da istəyirdim. Sadəcə almamışdım. İndinin paltarı deyil, yəni yay paltarı deyil. Çox gözəl materialı var, çox qəşəngdir. Baxın, qolları da belədir. Daha sonra belə rezinlər sifariş eləmişəm, saç rezinləri. Bunu məncə açmasaq da olar. Daha sonra budur elə. Hə, budur da. Çox balacadır. Bunu böyük gözləyirdim, bu çox balacaymış. Elə bilirdim ki, biraz böyükdür. Bunlar zakolkalardır, saç zakolkaları. Ay qızlar, bunlar çox balacadır. Buna baxın. Mən deyirdim, böyükdür. Bu mənim saçımı yığmaz. Uşaq üçündür, elə bil. Bu düzdür, qiyməti münasibiydi, amma materialı qəşəngdir. Amma çox balacadır, bilmirəm. Yəni, bu mən belə arxadan həmişə yığıram, saçımı belə yığmaq üçün almışdım. Belə bir dəstdir. Bu, burada hər yerdə var. 2 manata, 1 manata, bilmirəm, 1 manata var ya yoxsa 2 manata görmüşəm. Bunu Temudan sifariş eləmişdim. Kofi qarışdırmaq üçün olan bir şeydir. Baxın, belə. Növbəti. Hə, bunlar corablardır. Bu yoldaşıma sifariş eləmişəm. Ümid edirəm ki, ölçüsü one size yazılmışdı. Bilmirəm. Yoldaşımın ayağını almayacaq. Çox balad. Bu deyəsə, özüm geyim. Mən olacam elə bunu. One size idi. Bir ölçü idi və kişilər üçün olan idi. Yəni, for men yazılmışdı. Mən dedim ki, yəni, for men olsa böyük olar da. Ağ rəngi, bir də qara rəngidir. Nəsə, bu deyəsən, elə özüm geyinməli olacam bunu. Ən sonuncu, mənim üçün ən maraqlı olan şeylərdən biri də belə bir ütüdür. Buxar ütüsüdür. Bu ən çox səyahəti falan gedəndə lazım olur. Çünki səyahəti gedəndə böyük ütü apara bilmirsən. Və mənim axırıncı o alaçatı videom, İzmir videomu izləmişsinizsə, orada bir ütü problemi yaşamışdım bacımdan bir yerdə. Hə, onun üçün məncə mütləq lazımdır. Bu çox minidir, çox balacadır. Bunu bilirəm, videolarda da baxmışdım rəylər bölməsinə. Hamı yazmışdı ki, belə gözləmirdim, çox balacadır və s. Ümid edirəm ki, ütüləyər. Belə buxarlı bir ütüdür, baxın belə. Mini bir ütüdür. Bunu yoxlayacağım sizlə bir yerdə. İndi bilmirəm, video əgər çox uzun olarsa, bunu editləyən zaman biləcəm. Video əgər çox uzun olarsa, çalışacağım shorts videolarla sizə göstərim. Əgər yox, videonu görsəm uzunluğu normaldır, sizi yormayacaqsa, bu videonun sonunda göstərəcəm. Bunların keyfiyyəti istifadə üçün necədir? Belə dostlar, bura qədər izlədiyiniz üçün təşəkkür edirəm. Ümid edirəm ki, bu video sizin üçün faydalı oldu. Bundan sonra da növbəti sifarişlərim gələcək. Digər sifarişlərim 35 növ məhsul sifariş etmişəm. O məncə sizin üçün daha da maraqlı olacaq. Eyni zamanda bir böyük mətbəx əşyası da sifariş eləmişəm. Ona görə çox həyəcanlıyam. Görəsən o necə çıxacaq. Və onları da sizinlə bir yerdə test edəcəyik. Bura qədər izlədiyiniz üçün təşəkkür edirəm. Sizləri sevirəm. Sağ olun.